Siz bu ister istemez bize Azerbaycan'da Rövşen Cavadov meselesini de hatırladır. Onu da bir qiyam elədilər, adını qiyam koydular ve beləliklə aradan kaldırdılar. Aslında oxşarlıqlar həqiqətən çoxdur. Məsələn, bugün Putin üçün, Putin'in Prigojinin gözü götürməzdiyi onun həm də bir parlaq qəhrəman kimi qəbul olunmasıydı. Aslında eynisini biz Heydər Əliyev ve Rövşən Cavadov haqqında da deyə bilərik ki, o qoca Heydər Əliyevin yanında ki, ümumiyyətlə müharibəyə getməyib, öz hərbi mükəlləfiyyətdən qaçıb, öz doğum kağızını dəyişib ki, orada getməsin, əskərə getməsin. Amma Rövşən Cavadov isə qəhrəman idi, milli qəhrəman. Var, bəli, təbii ki, belədir də.